Bu həftə ərzində ölkə ərazisinə cənub-şərqdən quru və qızmar hava axınlarının daxil olacağı gözlənilir. Nəticədə günəşli və anomal isti hava şəraitini təyin edən az hərəkətli hava kütləsi bərqərar olacaq. Bunu Real TV açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva deyib. Onun sözlərinə görə, günəşli gündüzlərin davamlı olması da havanın maksimum qızması üçün şərait yaradacaq. Sutqalıq temperaturu normadan xeyli yüksək və anomal istilərlə əlaqədar bu günlərdə açıq havada olarkən kölgəli yerlərdə olmağa çalışın. Belə istilərdə gün vurma və isti vurma ehtimalı adətən yüksək olur. Eyni zamanda qeyd etmək lazımdır ki, yaxın günlər ərzində zəif və mülayim cənub-şərq küləkləri üstünlük təşkil edəcək və istisna olunmur ki, bu müddət ərzində biz yeni rekord göstəriciləri qeyd edəcək. Həftə ərzində ayrı-ayrı rayonlarda havanın maksimum temperaturu 40 dərəcəyə yaxın, ayın 24-25-də isə ölkənin əsasən Aran rayonlarında temperaturun 42-44 dərəcəyə dək yüksəlməsi proqnozlaşdırılır. Bakıda və Abşeron yarımadasında isə havanın temperaturu 35-39 dərəcə olacaq. Xidmət rəisi qeyd edib ki, beynəlxalq metodlar əsasən havanın temperaturu kölgədə ölçülür və böyük şəhərlərdə asfalt, beton, örtük istilik effektini daha da artırır. Bu səbəbdən də şəhərin bəzi yerlərində 40-42 dərəcə istidiləcək. İlkin hesablamalara əsasən həftənin sonunda güclü istilər bir qədər azalacaq.